Ben İranlı bir kardeşle iş görürüm. Adım Ceyhun'dur. Başı kəndində yaşayıram. Hal-hazırda bu videonu çekip onu atıram ondan ötürü ki, ben bu pasikola işini onunla görürüm. Əgərlərim onun pulunu yesem, onun bir qəpiyinə kəm baxsam, o bu videonu paylaşsın, o bu videonu paylaşsın. O polisin varını yok. Gəlib məni tutub aparmasın. Məni cinayətə cəlb eləməsin. Onun var bilsin. Əgər mən bu İranlı qardaşın pulunu yesəm. Vəsiqəm də itdiyi üçün qardaşımın, yəni fərqi yoxdur. Qardaşım mən onun vəsiqəsinin deməli şəklini atıram İranlı qardaşıma. Sona dək onunla işləyəcəm. Bir dənə nəinki pulunu kəsməyə, eşidə bilə ki, başqası ilə işləyirəm. Yenə də razıyam bu videonu yaysın. Mən canla başla ona cavab deyəm. Əgər eləsəm ona kəmlik, o polisin var yoxu kimi də gələn məni tutmasın.